Bəhram Çələbi bildirir ki, 1998-ci ildə Bəxtiyar rəhmətə gedən ərəfədə ajiotaj yaranmışdı. Hamı Bəxtiyar haqqında danışırdı. Avtoritet qəzeti Bəxtiyarın hesabına açıldı. Avtoritet qəzetinin təsisçiləri İsmailov qardaşları idi. Qəzet yeni nəşr olunanda 16.000 tirajla çıxırdı. Redaksiyaya gəlib qəzetin köhnə saylarını alanlar olurdu. Elə adamlar tanıyıram ki, qəzetin hər sayını toplayıb saxlayırdı. Avtoritet qəzeti çox populyar idi. O vaxt üçün yaxşı satılırdı. Həftədə 2 dəfə çap olunurdu. 1998-ci ildən 2003-cü ilə qədər çap olundu. 2002-ci ildə Bakıda Sabrabadlı Hikmətin qardaşının restoranında onunla görüşdüm. Avtoritet qəzetini çap etməyimiz onun xoşuna gəlmişdi. Hikmətə dedim ki, haqqında kitab yazmaq istəyirəm. O da qulağını dartdı ki, öləndən sonra yazarsan. Bəli, sağ olarkən onların haqqında kitab yazmalarını istəmirlər. TT Nərmanla tez-tez görüşərdim. Ölənə yaxın danışa bilmirdi. Onunla o qədər ünsiyyətdə olmuşdum ki, dodaqlarının tərpənməyindən nə demək istədiyini hiss edirdim. Nərman yazırdı, mən onun yazdıqlarını bədiyyələşdirirdim. Əl yazmaları saxlamışam. Məsələn, Bəxtiyar haqda kitab yazanda mütəmadi olaraq anası ilə danışırdım. Türmədə kimlərlə oturub durub onları tapıb söhbətləşdim. Mən Sovetskidə yaşamışam. Məhəllə uşaqlarından məlumat alırdım. Bəxtiyar haqda çox eşitmişdim. Çox adam elə bilirdi ki, Bəxtiyar ehtiyac üçün oğurluq edib. Onun pula, oğurluğa ehtiyacı olmayıb. Çünki o vaxt Bakıda iki yanacaq doldurma məntəqəsindən birinin sahibi Bəxtiyarın atası olub. Təsəvvür edin ki, Bəxtiyar 9 yaşında Volqa sürüb. İlk dəfə həbs olunanda 6 il iş alıb. 1992-93-cü illərdə Bəxtiyarın 4 çörək sexi var idi. O həbs olunandan sonra 1994-cü ildə Bayıl türməsini onun çörək sexləri təmin edirdi. Onun dəfni də izdihamlı keçdi. Teti Nərman dedi ki, Bəxtiyar rəhmətə gedib, dəfninə getmək istəyirsən, razılıq verib dəfində iştirak etdim. Biz o vaxt xarici avtoritetləri tanımırdıq. Qəzetlərin yazdığına görə əcnəbi avtoritetlər dəfində iştirak etmişdi. Dəfində Bəxtiyarın vəkilliyini etmiş şəxslər, jurnalistlər çıxış etdilər. Dəfin izdihamlı keçmişdi. Dəfində 10.000-dən çox adam var idi. Heç vaxt onu tərifləməmişəm. Sadəcə yazıb göstərmişəm ki, nəticəsini insanlar çıxarsın. Anası onun haqqında danışanda gözlərindən gilə-gilə yaş tökülərdi. Bəxtiyar hansı türmədə oturubsa, anası zəmbil-zəmbil yüklə oğlunun yanına gedib. Moskva ətrafındakı Vladimirski türməsi SSR-ində ən dəhşətli türmələrdən olub. Bəxtiyar orada da oturub. Orada qiyam qaldırıblar. Qiyamdan sonra Bəxtiyara işgəncə veriblər. Sümüklərini sındırıblar. Anası görüşə gedib, onu elə görəndə qara saçları bir günün içində ağarıb. Yazdığım kitabda bir ananın keçirdiyi dəhşətləri göstərmişəm. İkinci dəfə tutulanda atasının ürəyi partlayıb. Kimin ki, qohum qardaşı türmədədir, o şəraiti görüblər. İnanmıram, onlar bu həyata maraq göstərsin. Ancaq Bəxtiyarın etdiyi yaxşılıqları da danmaq olmaz. O öləndə cavan uşaqlardan böyüklərə kimi hamı ağlayırdı. Bəxtiyar bütün məhəlləyə yardım edirdi. Novxanlı Əli qardaş var. Onun haqqında material toplayıb kitab yazıram. Əli qardaşın oğlu deyir ki, atam türmədən çıxanda Bəxtiyar atama juguli bağışladı. Qızıl barmaq Fatma danışırdı ki, övladına ehsan verə bilməyən şəhid valideynlərinə gizlincə pul göndərilmiş. Dustaqlar deyir ki, oğrular olanda türmədə qayda qanun yaranır. Şuşa türməsi haqda Lotu Söhbəti adlı kitabı yazıram. Orada dustaqlara verilən işgəncələrdən bəhs edəcəyəm. Dustaqlar özləri danışıblar ki,
Şuşa türməsində onlara necə dəhşətli işgəncələr veriblər. Elə vaxt olub ki, dustaqları səhərdən axşama kimi şlanqla döyüblər. Avtoritet qəzetində bu haqda yazılar gedəndə həmin türmənin rəisi özü də etiraf etmişdi ki, dustaqlara olmazın işgəncələrini vermişik. Türmə dağılandan sonra qorxub gizlənmişdi ki, işgəncə verdiyi dustaqlar onu tapıb öldürər. Müharibə başlayanda Şuşa türməsində az dustaq qalmışdı. Onların əksəriyyətini 1991-ci ildə Bakıdakı kolonlara gətirmişdilər. 1992-ci ildə Daxili İşlər Naziri İskəndər Həmidov və Ziya Bünyadov kolonlara gedib dustaqların qarşısında çıxış ediblər ki, kim vətən uğrunda vuruşmaq istəyirsə, biz onu azad edəcəyik. 800 nəfər dustaq bir gündə ön cəhbəyə gedib. Bu ideyanın da sahibi Ziya Bünyadov olub. Bu məsələ haqqında İskəndər Həmidov məhkəməsində də çıxış edib. Lotu adı almaq istəyən pioner, komsomol olmamalı, əsgər getməməli idi. Uşaqlıqdan, uşaq kolonundan oğru yolu keçməli idi. Türmədə növbətçi olmamalı, yer süpürməməlidirlər. Həmişə kolon rəhbərliyinə qarşı müqavimət göstərməli idi ki, kolonda qayda qanun olsun. Dağlı Cavanşir uşaq kolonunda olub, hətta qiyamda iştirak edib. Elə adamlar olub ki, ona oğru adı vermək istəyiblər, imtina edib. Novxanlı Əli qardaşa da oğru adı vermək istəsələr də imtina edib. Oğru gərək silah daşımasın, hər şeyi dili ilə həll etsin, problemləri düzgün, ədalətli həll etsin. Məndə şəkillər var ki, Bəxtiyar qırmızı qalustuk taxıb, ağ kostyum geyinib. Onlarda qırmızı rəng polisə nifrət bildirir. Onlar həmişə üç şeydən, ət yemək, qadın, bir də paltar, sarıdan əziyyət çəkiblər. Ona görə də azadlıqda bu üç şəraitdən gembol istifadə edirdilər. Krasavçik Ağa Kərim danışırdı ki, Sankaziver elə paltarlar geyinirdi ki, onun yanında kolon rəisi kölgədə qalırdı. Masazırlı Dilavər ən yaxşı kostyumları geyinib, yalnız Cavanşir geyiminə fikir verməyib. Hikmət heç siqaret çəkməyib, Bəxtiyar biraz məşğul olub. O da dediyim kimi, Vladimir türməsində ölümcül döyüldüyü üçün ağrı kəsici kimi morfin vurublar, sonradan morfinə öyrəşib. Tetin Ərman deyirdi ki, 1965-ci ilə qədər türmələrdə ancaq Marihuana bir də anaş olub. Son illər Bəxtiyar da tərk etmişdi, namaz qılırdı. Bir saylı kolonda məscid tikdirmişdi. Dostu söhbət öləndən sonra təzədən başladı. Bəxtiyar söhbəti çox istəyirdi. Ona cinayət aləminin imamı deyirdi. Bəxtiyarı morqda yaran həkimi tapdım. O dedi ki, qara ciyərlər tamam çürümüşdü. Cavanşir narkotikaya nifrət edib. Ömrünün sonuna kimi yasamalda narkomanlara qarşı mübarizə aparıb. 4 polis bölməsinin edə bilmədiyini Cavanşir etmişdi. Yasamalda narkomaniyanın kökünü kəsmişdi. Kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.